Şabranda xırda buynuzlu heyvanlarda vaksinasiya işləri aparılır. Aprelin əvvəlləri start götürən tədbirlər çərçivəsində 15 minə yaxın heyvan peyvənd olunub. Şabranda xırda buynuzlu heyvanlarda qara yara və dabağa qarşı vaksinasiya işlərinə bu ayın əvvəlləri start verilib. Bu müddət ərzində rayonda 8000 baş heyvan dabağa, 6500-ü isə qara yara xəstəliyinə qarşı peyvənd olunub. Paralel olaraq, iri buynuzlu heyvanların nodulyar dermatit xəstəliyinə qarşı peyvəndi də aparılır. Ötən vaxt ərzində 20 min iri buynuzluya qarşı vaksinasiya tədbirləri həyata keçirilib. Profilaktik tədbirlər nəticəsində bu il ev heyvanlarında xəstəliklərə rast gəlinməyib. Proses mayın 2-ci 10 günlüyünə qədər davam edəcək. Nə qədər ki təsərrüfatda heç bir ölüm halları baş vermirsə, təsərrüfat sahibləri narahat deyil. Üzümü tutub onlara demək istəyirəm ki, bizə müraciət eləsinlər. Bizim tövsiyəmizlə onlar MKR xəstəliyidir, pasteriloz xəstəliyidir, digər xəstəliklər, qurt xəstəliklərdir. Bunlara qarşı da tədbirləri vaxtında aparsınlar ki, onların təsərrüfatı sağlam olsun. Ümumilikdə Şabranın heyvandarlıq təsərrüfatlarında 25200 iri buynuzlu, 47500 xırda buynuzlu, 1500 tək dırnaqlı, 250000 quş, 3000 it qeydiyyatı alınıb. Növbəti vaksinasiya tədbirləri payız aylarında aparılacaq. Xırda buynuzlu heyvanlar qurt xəstəliyinə qarşı müayinə olunacaq, bruselyoza qarşı vaksin vurulacaq. İri buynuzlu heyvanlarda isə dabaq, sarılıq və nodulyar dermatitə qarşı tədbirlər aparılacaq. Elmar Əbülfətoğlu, Yusif Məmmədov, Şabran.